Söhbət Kürdəmirin Rəsul Rza küçəsindən gedir. Rayon mərkəzində yerləşməsinə baxmayaraq, uzun müddətdir ki, bərbat halda idi. Sakinlərin uzun sürən getgəlindən, keşməkeşli mübarizəsindən, biraz da bizim bu mövzunu ictimailəşdirməyimizdən sonra nəhayət ki, küçənin taliyi açıldı, haqqında asfaltlama qərarı çıxdı. Amma vay belə abadlıqdan. Küçə ortadan keçən avtomobil yolu ilə iki hissəyə bölünür. Sağ tərəfdə abadlıq işləri görülür, sol tərəfin sakinləri isə yan qonşularına baxıb paxıllıq çəkirlər. Birinci qrup 50 uşağım var. 21, birinci qrup 50-dir. Yol yol döyür. Ondan sonra çəkilir, istər-istəməzdən baxır, pis olur bala. Məsələn də mən də istəyərəm ki, əl arabasına qoyum, yaxşı yolum olsun, gəzdirim. Hələ yağış yağmıyor bu küçəmiz bu gündədir. Sabah yağsa nə tər olur, keçə bilmirik, işə gedə bilmirik. Qaloşla gəlir, sapıqla gəlir, orada çıxardır o, təzən ayaqqabı giyib gedir. Belə şey olmaz axı. Əgər bu küçə Rəsulunuza gedirsə, onda biz tərəfə ayrı başqa adı qoyunda, niyə Rəsulunuza gedir? Əgər Rəsulunuzadırsa, niyə biz tərəf çəkilmir, o tərəf çəkilir? Məsələ ilə bağlı şəhər nümayəndəsi İlqar Salmanov bildirdi ki, küçənin hər iki istiqamətində hazırlıq işləri yekunlaşdıqdan sonra asfalt örtüyünün vurulması işləri tam həyata keçiriləcək. Məlumat üçün bildirim ki, Rəsul Rza küçəsinin tam asfaltlaşdırılması, asfalt örtüyün döşənməsi 2022-ci ildə həyata keçiriləcək. Hal-hazırda oradan asnovaniya, yəni asfalt alt işləri görülür. Yay aylarında ümumilikdə bütün küçənin asfaltlaşdırılması planlaşdırılıb. Görünür sakinlər biraz da səbirli olsalar, elə rəsmilərin də dediyi kimi, növbəti ayın ilk rübünə qədər yol problemi həllini tapacaq və sakinlər daha toz torpaq, palçıq əlindən cana gəlməyəcəklər. Ayşə Məmmədli, Aqil Əsədov, Dünya TV.